Azərbaycan Dövlət Aqrar Universitetinin mütəxəssisləri torpaqsız pomidor yetişdiriblər. Bol məhsulun əldə olunmasında xəstəlik və zərərvericilərə qarşı heç bir dərmandan istifadə olunmayıb. Universitetdə cari ilin sentyabrından aparılan təcrübə uğurla nəticələnib. Pomidoru torpaqsız əkəndə xüsusən qış aylarında keyfiyyət ürəkaçan olmur, amma mütəxəssislərin yetişdirdiyi bu bitkiyə düzgün qulluq nəticəsində yüksək məhsuldarlıq əldə edilib. Eləcə də bazardakı analoji növlərdən öz xüsusi ətri ilə fərqlənir. Əldə edilən bu məhsulda quru maddənin miqdarı bazarlarda satılan pomidora nisbətən 2 dəfə artıqdır. Məhsulun qiyməti 1 manat 50 qəpik olmaqla satışı da həyata keçirilir. Pomidorun Azərbaycan Dövlət Aqrar Universitetinin brendi adı altında marketlərdə satışı planlaşdırılır. Hazırda kiçik ərazidə əkildiyindən tələbatın yalnız müəyyən hissəsi ödənilir. Fermerlərin də bu işə cəlb olunması istiqamətində fəaliyyət göstərilir, amma kakaobit baha olduğundan fermerlər üçün sərfəli olmaya bilər. Ona görə mütəxəssislər torpaqda kakaobitli şərait yaratmaq üzərində təcrübəli aparırlar. Bəlkə də heç kim inanmaz ki, istixanada yetişdirilən pomidora biz bir dənə də pestisit, bir dənə də zəhər istifadə etməmişik. Düzgün qidalandırma aparanda, bitkiyə düzgün iqlim şəraiti quranda bitkinin özünün davamlılığı ən yüksək həddə olur. Məsələn, pomidorda ən qorxulu zərərverici xəritə qurdu deyirlər. Bu, yarpaqda yollar açmaqla yarpağın fəaliyyətini pozur, fotosintetik fəaliyyətini və bitkinin məhsulları kəskin aşağı düşür. Amma bizim istixanada da bax gördüyünüz kimi bir dənə pestisit zəhər istifadə eləmədiyimiz halda həmin zərərverici yoxdur. Quru madda o qədər çoxdur ki, bizim pomidorun meyvəsində, yarpağında, onlar burada yaşaya bilmirlər.